vaxtınız xeyir. Problem varsa, problem yoxdur deyib başlayırıq. Əlbəttə ki, sizin bizə ünvanladığınız şikayət məktubları əsasında. Məktublarınızı isə hansı ünvana yolladığınızı yəqin ki, unutmamısınız. Hər halda bir daha xatırladım. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana yolladığınız məktublarda şəxsi məlumatlarınız da mütləq qeyd olunmalıdır. Ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz. Qaynar xəttimiz də xidmətinizdədir. 055 510 0202. Bu nömrəyə WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Beləliklə, bu gün də sizin bizə ünvanladığınız məktublar əsasında sujetlər təqdim edəcəyik. Verilişimizə övladının itkin düşməsi ilə bağlı müraciət ünvanlanıb. Xuraman xanımın müraciətinə əsasən müxbirimiz İlkin Abbas hadisə yerində olub. O məsələni araşdırarkən bir-birindən maraqlı faktlarla rastlaşıb. Əslində məsələ nə yerdədir? Bunu yəqin ki, hüquq mühafizə orqanları aparılan axtarış əməliyyat tədbirləri ilə üzə çıxaracaqlar. Biz isə səsləndirilən ittihamları və onların cavablarını olduğu kimi təqdim edirik. Mən balamı istəyirəm. Abşeron rayonunda 30 yaşlı qadın artıq bir həftədən çoxdur itkin düşüb. Rayonun Xırdalan şəhər sakini olan Cəmilə Əliyeva aprelin 1-i səhər saat 9 radələrində məktub yazaraq yaşadığı evdən çıxıb və bir daha geri qayıtmayıb. Ailə üzvləri bir uşaq anasının müəmmalı şəkildə itkin düşdüyünü bildirir. Qadının anası Xuraman Məhərrəmova bu hadisədə bir mənalı olaraq qızının həyat yoldaşından və ailəsindən şübhələnir. Əliyeva Cəmilə Teyman qızı 6 gündə itkin düşüb. 10 gün idi ki, bacısı Almanya'dan gelmişti, 10 gün idi ki, kızım bizde kalırdı. Ama ondan qabaq neçə dəfələrlə olub ki, evlərində söz-söhbətlər olub. Cəmilə gəlib deyim, mama dözə bilmirəm, mama uje qala bilmirəm, üstümə çox-çox gəlirlər, uje boğuluram. Axırıncı dəfə də qaynı ondan söz-söhbət yaratmışdı, qışqırmışdı üstünə. Oğlunun 10 yaşı var, bir oğlu var. Sonuncu dəfə qızını həyat yoldaşı ilə öz evindən yola saldığını bildirən anası Cəmiləyə ər evində şiddət göstərildiyini və hazırda onun haradasa gizlədildiyini iddia edir. Əlbəttə ki, mən o evdən mənim qızım yoxa çıxıb. Məsəl üçün, o evdə kim var, hamısına şübhələnirəm. İtkin Cəmilə Əliyevanın bacısı Elnara Arı isə onun itkin düşməyində bir çox şübhə doğuran məqamlar olduğunu bildirir. Belə ki, bacısının həyat yoldaşının məsələyə soyuqqanlı yanaşması ailənin haqlı narahatlığına səbəb olur. Cəmilə səhər durublar, görüblər Cəmilə yoxdur, məktub qoyub gedib. Əl yazısına da baxdıq, mən bacımın əl yazısını oxşatmadım, Cəmilənin əl yazısını oxşamırdı. Belə şeyləri gördücə şübhələr yaranmağa başladı. Çox narahatıq, həddindən artıq. Həyatı təhlükədə olmasından qorxuruq. İttiham olunan tərəf, itkinin həyat yoldaşı Amil Əliyev isə qarşı tərəfin səsləndirdiyi bütün fikirlərin əsassız və şərböhtan xarakterli olduğunu bildirdi. Amil Əliyev onu da əlavə etdi ki, həyat yoldaşı evdən qaçdıqdan 3 gün sonra bibisi qızına mesaj yazıb və bir daha evə qayıtmayacağını bildirib. Amil Əliyev hazırda tək zəyinin həyat yoldaşının tezliklə tapılması olduğunu bildirərək, qaynanası və baldızının şər və böhtan xarakterli fikirlər səsləndirməsinə etiraz etdi. 11-ci ildə ailəliydi, problemlər var idi, olurdu ara sıra, olurdu, yəni hər ailədə olduğu kimi olurdu, düzəlirdi, yoluna qoyulurdu. Amma bu dəfə yəni ki, elə böyük bir problem olmadı ki, evdən çıxıb gedəsən. Yəni elə yəni heç kim gözləmir ki, yəni insan belə bir addım atar. Onun tərəfindən biraz hörmətsizliklər oldu. Mən buna görə telefonu qırdım, telefonunu sındırdım. Ona məncə çox təsir elədi. Şər böhtan atan insan deyiləm. Məsləhət görürəm ki, onlar da mənə heç nə deməsinlər. Mənə artıq əsli sözlər deməsinlər. Mən o yolun adamı deyiləm. Onlar özləri mənə çox gözəl tanıyırlar. Bizə gəlincə isə əlbəttə ki, itkinin tez bir zamanda tapılmasını arzu edirik. Cəmilə Əliyevanı görənlərdən və ya bu şəxs haqqında hər hansı məlumatı olanlardan bu barədə 055 728 57 92 nömrəsinə zəng edərək məlumat vermələri xahiş olunur. Onun əlamətləri belədir. Qəhvəyi göz rəngi, boyu təxminən 1.60 cm, saç rəngi sarıdır. Abşeron rayonu polis şöbəsindən verilən məlumata görə hazırda Cəmilə Əliyeva tapdıq qızı ilə bağlı əməliyyat axtarış tədbirləri davam etdirilir. Ümid edirik ki, axtarışlar öz nəticəsini tezliklə verəcək və bu günlərdə məsələ ilə bağlı xoş xəbəri də təqdim edəcək. Ağdamın Çəmənli kənd sakini Talə İskəndərov da üzləşdiyi problemlə bağlı verilişimizə üz tutub. O, aldığı əlillik pensiyasının kəsilməsindən şikayətçidir. Məsələni araşdırmışıq. Sujeti izləyərkən siz də əslində problemin nədən qaynaqlandığını biləcəksiniz.
Problemə şikayət məktubu ilə müraciət etmiş Ağdam rayonu Çəmənli kənd sakini Talih İskəndərov asma xəstəsidir. Bu yaxın vaxtlara qədər o 50 illik pensiyası alırmış. Qəfildən pensiyası kəsilən şikayətçi bunun səbəbini bilmək istəyir. 1988-ci ildə asma xəstəliyinə düçar olmuşam. 2006-da mən təqaüdə çıxmışam, pensiya almışam. Tabət ki, mənim sürücülük vəsiqəmi, vaxtı keçib vəsiqəmi dəyişmək üçün sağlamlıq arayışı almışam. O arayışdan sonra mənim pensiyamı dayandırıblar. Mən də müraciət elədim. Mənə deyirlər ki, sən sağlamlıq haqda arayış almışsan, ona görə sən pensiyan bərpa olmayacaq. Mənim uşaqlarım da ikisi asma xəstəsidir. Evdə ailəni mən dolandırıram, vəziyyətimiz çətindir. Özüm hər ayda 5 dənə, 6 dənə dərman işlədirəm, onun ikisi mənə səhiyyədən verilir. 4-ün özüm alıram. Ya 3-ün özüm alıram da baxır mənim vəziyyətimə. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Qurumun mətbuat xidmətindən Talih İskəndərovla bağlı verilmiş qərarın səbəbi açıqlandı. Bildirildi ki, şikayətçiyə məxsus Ağdam rayon Mərkəzi Xəstəxanası tərəfindən tərtib edilən forma 88 göndəriş səthi yazılıb. Belə ki, döş qəfəsinin rentgenoskopiyasında ağciyər bronx şəkli ətraflı təsvir olunmayıb. Ağciyərlərin spiroqramma müayinəsində sadəcə qarışıq tipli əhəmiyyətli ventilyasiya pozğunluğu qeyd edilib. Ventilyasiya pozğunluğunun göstəriciləri ümumiyyətlə göstərilməyib. Bronxial asmanı təsdiq edən ən əsas laborator müayinələrdən olan bəlğəmin analizində şarkoleydin, kruşman spiralları barədə də heç nə yazılmayıb. Şəxsin yanaşı xəstəliklərində xroniki tənəffüs çatışmazlığı 2-ci dərəcə, essensial 1-cili hipertenziya, hipertoniya xəstəliyi 2-ci dərəcə B faza qeyd edilib ki, bu da birbaşa avtomobil idarə etmək üçün əks göstəriş hesab olunan xəstəliklərdəndir. Əlillik təyinatı ilə uyğunsuzluq yaradan məqamdır. Buna baxmayaraq, vətəndaşın 2014-2024-cü illəri əhatə edən etibarlı sürücülük vəsiqəsi var. Bu səbəbdən vətəndaşın əlilliyinin qiymətləndirilməsi ilə bağlı müraciətinə imtina cavabı verilib. Ümid edirik bu açıqlama Talih İskəndərov üçün yetərli olacaq. Bir müddət öncə sizə Nəsimi rayon Şamil Əzizbəyov küçəsində yerləşən binanın sakinlərinin şikayətini təqdim etmişdik. Onlar köhnə binadan köçmək istəməyən qonşularından şikayətçidirlər. Həmin vaxt adı çəkilən qonşular müsahibə verməkdən imtina etmişdilər. Əvvəlcə həmin sujeti xatırlatma olaraq bir daha təqdim edirik. Nəsimi rayonu Şamil Əzizbəyov küçəsi 158 ünvanında yerləşən binanın keçmiş sakinləri verilişimizə üzləşdikləri problemlə bağlı müraciət ediblər. Niyə keçmiş? Çünki onlar yaşadıqları mənzili yeni ailə tikinti şirkətinə təhvil verərək binadan çıxıblar. Amma nə qədər qəribə səslənsə də, onlar MTK-dan yox, evindən çıxmamış 9 ailədən şikayətçidirlər. Hamımız imza alıb çıxmışıq evdən. Niyə? Əvvəlcədən razı deyildik. Düzdür, bütün bina razı deyildi. Sonra bizə elə yaxşı təkliflər olundu ki, hamımız bir-bir ailə ilə razılaşdıq. Biz çıxanda bizə dedilər, bir iki ailə qalıb. Onlara da çox gözəl təkliflər olub, bizdən artıqlaması ilə. Qızın 90 kvadratına 200 neçə kvadrat bu ev veriblər. Onlara isə bundan iki qatını eşitmişik veriblər. Bunu aldatması bir şey yox. Şirkətdən bizim qəti narazılığımız yoxdur. Hamıya lazım olduğundan da artıq sahə verib. Kim də əlavə sahə istəyibsə, ona da müvafiq qiymətlə əlavə kvadratlar veriblər. İndi bu şirkət bu şəhərin abadlaşdırılması üçün çalışır. İnsan istəyir atası həyatı görə-görə evinə köçsün. Niyə o qapılarda iraq olsun, bir şey olsun ola? Mənim uşağım bu məktəbə getməlidir. Mən niyə şüvəlamdan ora-bura qaça-qaça gəlməliyəm? Mən də istəyirəm ki, mənim şəhərdə evin mərkəzində uşağımı bilim hansı məktəbə verirəm. Bir ildə kirayə evlərdə qalan sakinlər iddia edir ki, evindən çıxmayan sakinlər MTK qarşısında həddən artıq böyük tələblər qoyublar. Şirkət onların tələblərini müəyyən qədər yerinə yetirməyə hazır olsa da, onlar məhkəmələrə müraciət edir və bu proses uzanır. Köçüb getmiş 43 nəfər, 43 ailə, azından 130 nəfərə qədər vətəndaş ev eşiyini tərk edib gedib, bir ildir mən oturmuşam kirayədə. Gözləyirəm, 2 ilə mənə evi təhvil verməliydi şirkət. 2 il bugün sabah tamam olur, biz hələ heç nə əldə eləməm ki, hələ bina da sökülməyib. Deyirlər ki, bina qəzalı deyil, oturmuşuq. Bina qəzalı olmaya bilər. Amma bu binanın istismar müddəti 50 ili, 23-cü ildə bitir. Bugün də sökülməsə, bir 10 ildən sonra bu bina söküləcək. Onda bunlar nə cavab verəcəklər bu xalqı?
sizə nə verir? Təzə ev verir, təzə şərait yaradır. Ondan sonra istədiklərimizdən də artıq verir. 50 kvadrat, 60 kvadrat kimi, 30 kvadrat. Nə etməlidir bu şirkət? Burada olan qalan sakinlər, mən sizə deyim ki, burada yaşayanlar deyil, həm kirayə verib çıxanlardır. İndi yenə də sizin ondan da gözəl eviniz olacaq yəni. İndi burada 43 mənzil boşaldılıb. Orada 9 nəfərin, nə bilim, 14 dənə mənzili var. Niyə bu qanunvericilik o nisbilik və ya çoxluq sisteminə əsaslanıb bizim məsələmizi həll eləmir? Birbaşa buradan o məhkəməyə, oradan o məhkəməyə, oradan o məhkəməyə. Biz də ölmüşük məhkəmə gözləməkdən. Sakinlər hazırda əvvəl yaşadıqları bu binanın qəzalı olduğunu, ona görə də istənilən halda ora köçməyin onlar üçün yol verilməzliyini qeyd edirlər. Bununla bağlı hətta Fövqəladə Hallar Nazirliyinin müvafiq rəyi də var. Bax elə o şikayətçilərə də demək istəyirəm ki, biz sabahları tutaq ki, şirkət bizi qaytardı, gəldi. Mən getdim, oturdum o qəzalı binada. Mənim həyatım haqqım, həyatım üçün kim təminat verir ki, 2 ildən sonra, 1 ildən sonra, 3 ildən sonra o mənzil qəzalı vəziyyətə düşüb, bu cəmaatın ölüm-itim məsələsi var, elə belə deyir bu. İnsan həyatı ilə oynamaq olarmı? Onun haqqı, hüququ qorunur, bəs mənim haqqım, hüququmu kim qoruyacaq? Əslində biz də həmin binanın həyətinə daxil olub vəziyyəti gözlərimizlə görmək istəyirdik. Lakin evindən çıxmaq istəməyən sakinlər bizi həyətə buraxmadılar. Ona görə də tikilən binanın pəncərəsindən həyəti çəkməli olduq. Biz qarşı tərəfin də mövqeyini öyrənməyə hazırıq. Əgər onların deyəcək sözü varsa, bizim 055 510 0202 nömrəmizə zəng edə və ya mesaj göndərə bilərlər. Beləliklə, ittiham olunan qonşular bizə məktub ünvanlayıblar. Onlar danışmaq istədiklərini, deyiləcək çox sözləri olduğunu bildiriblər. Müxbirimiz yenidən həmin ünvana yollanıb və sakinləri dinləyib. Sakinlər də ittiham ediblər. Qonşularını yox, ərazidə tikinti aparan şirkəti. Sujeti izləyək. Mənzil tikinti kooperativi paytaxtın Şamil Əzbəyov 158 ünvanında yerləşən binanı sökmək istəyir. Əvəzində isə qanuna uyğun olaraq sakinlərə pul verir. Binada yaşayan 9 ailəyə görə binanın söküntüsü hələ də icra olunmur. Bu şikayətlə bizə müraciət edən sakinlərin dediklərini araşdırmaq üçün qarşı tərəfi də dinləməyə hər zaman hazır olduğumuzu bildirmişdik. Binada yaşayan sakinlər, yəni qarşı tərəf, əslində məsələnin nə yerdə olduğunu bizə ünvanladıqları məktubda qeyd etsələr də, baş verənlərdən tam olaraq agah olmaq üçün sözü gedən ünvana yollandıq. Hazırda binada yaşayan sakinlər köçürülənlərin dediklərini tam olaraq əsassız sayır. Onlar hazırda yaşadıqları binanın qəzalı vəziyyətdə olmadığını, evlərindən çıxmaqlarına dair heç bir əsaslı səbəb görmədiklərini deyirlər. Yeni ailə MTK gələndən buraya, 17-ci ildə gəldilər. Binamızın, yəni bütün sakinləri ilə onlar söhbət eləməli idilər, razılıq verməli idi, sonra bizi köçürtməli idilər yəni. Amma onlar bunu etmədilər. Biz hamımız bir yerdə binanın sakinləri məhkəməyə müraciət elədik. Yəni, bu sərəncamın düzgün olmadığı üçün bizim bina kooperativ binadır. Biz ilə başqa cür bunlar söhbət eləməli idi. Çünki biz kooperativ sakinlər ola-ola biz razılıq verməli idik. Biz adi bina deyilik. Binamız da qazalı deyil. Sözü gedən binanın sakinləri yaşadıqları binanın korporativ olduğunu və heç bir qurumun balansında olmadığını deyir. Elə müsahibim Nəyimə Əliyeva da yaşadığı binaya heç bir çat düşmədiyini və hazırki vəziyyətlərindən razı olduğunu bildirdi. Evimizdən çox razıyıq. Bizim binamız daş binadır. Gözəl binamız var, qəzalı deyil. Yəni, qəzalı olduğu zamanda 60%-dən çox çatlar olmalıdır ki, bu qəzalı olsun. Bizim demək, binamızın 3 dənə rəyimiz var. Yəni, Fövqəladə Hallar Nazirliyi, həmçinin Ədliyyə Nazirliyi ilə bərabər bizim binamızın ekspertizasını keçiriblər. Rəydə yazılıb ki, bina qəzalı deyil. Daş binadır, qonşular azdır, həyətimiz öz həyətimizdir. Razıyıq binamızdan. Biz çıxmaq istəmirik. Bir də qeyd eləmək istəyirəm ki, biz evimizi nə satmırıq, nə dəyişdirmirik, nə də vermirik. Binada yaşayan sakinlər hazırda tikintisini davam etdirən yeni ailə mənzil tikinti kooperativi haqqında da bir sıra ittihamlar səsləndirdilər. Maşınımıza beton tökmüşdülər. Məncə, yəni əvvəlcədən bizə söyləməli idilər ki, həmin gündə, həmin saatda, məsələn, maşınlarımızı bir qırağa çəkin. Onu da çəkmədən, söyləmədən, əlbəttə ki, həyətimizdə maşınlarımız durmuşdu. Bütün maşınlar beton içər, üstündə beton var idi. Mənim maşınımın, avtomobilimin, yəni benzabakını kimsə bıçaqla açıb, o benzabakın şpilkası da düşmüşdü yəni onun içinə. Yəni mən o zərərləri heç yerdə görmədim, gəldim bu, yəni ki, burada
Bunlar başlayandan sonra, yani tikintini başlayandan sonra gördüler ki biz razılaşmırıq, gelmirik, danışmırıq. Öz binamızı koruyuruq. Yani bu zərərləri görməyə başladıq. Beton tökürlər bizim maşınımızına, üstünə. Onun da sənədi var bizdə və təsdiqi var. Onlar əsasız olaraq bizi ailə MTK tərəfindən ittiham eləyirlər. Bu hal ən uzaq başı öz təsdiqini iki dəfə tapıb. Siz sənəd. İki dəfə də polisdə öz təsdiqini tapıb. Sözü gedən ünvanda olarkən bina sakinləri buradan köçürülmüş ailələrin yenidən gəlib öz evlərində yaşamaq hüququna malik olduğunu da bildirdilər. Onlar həmçinin müqavilədə bütün sakinlərin razılığı ilə sözü gedən mənzil tikindi kooperativinin həmin binanın söküntüsünə başlaya biləcəyini qeyd etdilər. Sakinlər iddia edir ki, müxtəlif illərdə çıxarılmış iki məhkəmə ekspertiz yarayına əsasən bina qəzalı vəziyyətdə deyil. Məsələ ilə bağlı sakinlərin təqsirləndirdiyi tərəf yeni ailə mənzil tikindi kooperativi ilə əlaqə saxladıq. Adı çəkilən mənzil tikindi kooperativinin sədri Ziyad Hacıyev mövcud problemlə bağlı sakinlərin səsləndirdiyi bütün iddiaların əsasız olduğunu bildirdi. Ziyad Hacıyev həmçinin onu da əlavə etdi ki, bütün səsləndirilən iddialar əsasızdır. Heç bir əsası yoxdur. Binada beton qalıqların tökülməsi ilə bağlı və yaxud da kimsə, mən bildiyim qədər deyirsə, maşınlara ziyan dəyməsi ilə bağlı elə bir əsas da yoxdur. Bina sakinləri müxtəlif qurumlara müxtəlif şikayət edirlər, əsasız şikayət edirlər. Bu işin saxlanması, işin ləngidilməsi barədə Bakıya Şəhər Nəsli Müraciət Hakimiyyətinin verdiyi sərəncam ləğvinə əlaqədar məhkəməyə müraciət ediblər. Yəni bu işlərin hamısı, bunların müraciətləri, şikayətləri bu işlərin pilot layihənin əsasının ləngitməsindən, yəni işin ləngiməsinə əsas gətirir. Ancaq bir məsələ də var ki, orada məsələn şikayət eləmişlər kran barədə ki, kran təhlükəsizliyi barədə. Bura Fövqəladə Hallar Nazirliyinin tikinti təhlükəsizliyi idarəsi nəzarət edir bizə. Onlara da şikayət eləyiblər, gəlib baxıblar, bütün sənədlərimiz, bütün texnikamız hamısı təhlükəsizliyə riayət olunaraq öz işlərini görür. Yəqin ki, son sözü yenə də məhkəmə deyəcək. Biz sadəcə hər iki tərəfin mövqeyini təqdim etdik. Tərəflərin öhdəsinə isə ortaq məxrəc tapıb müəyyən fikrə gəlmək düşür. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Qaynar xəttimiz də sizin müraciətləri qəbul etmək üçündür. Hələlik.